Deməli qardaş sual verir ki, İslama bəzi gələn insanlar var ki, bəzi insanlar İslama gəlirlər və 2 ay, 3 ay namaz qılırlar, sonra da zəifliklər və uzaqlaşırlar. Dindən uzaqlaşırlar. Birinci necə dəvət eləyək ki, insanlar 2 aydan sonra namaz atmasınlar? Və bu çox yalalı yerimizdir. Buna biraz qısa cavab verək. Əsas problem odur ki, insanlar yəni dəvət edən qardaşlar çoxsu dəvətin incəliklərini bilmirlər və dəvət elmini bilmirlər. Problem burdadır. Və yaxud da dəvət edəndə nəzarət edəmirlər ibadətə gələn insanın halı halınla, namaza başladı, neyni yer, nə işlə məşğuldu, elm öyrənirmi? Onun müəyyən sualları olur təzə gələn. Ola bilsin ki, başqa dindən gəlib. Ola bilsin dinsizlikdən gəlib, hələ şübhələr qalıb içində. Ola bilsin ki, islama gəlib, amma yenə də cahil əməlləri var və hətta bəzi günahlarda davam edir. Və müxtəlif hallar ola bilər, düzdürmü? Günahlarda davam edən Allah qorusun tez ata bilər. Çünki onun zəif yeri çoxdur. Sən də elm öyrənmirsə, deyəcək ki, bax mən onsuz da namaz qılmamışdandan da günah eləyirdim, indi də tərk eləyəmirəm. Axırda biz eldir ki, məndən dinlər olmaz. 2-3 ay qılır namazı atır, düzdürmü? Çox olur elə. Və bu yanlışdır. Və buna də səbəb olan qardaşlar ümumən qardaşlar niyə deyirik səbəb olan? Çünki dəvət edir, nəzarət eləmir. Deyir, maşallah mən dəvət elədim. Allahıma bari qırmızı dəvə surlarından pay götürdü. Hədisi bilər axı. Dəvət edib qırmızı dəvə surlarından fikirləşir məndə səbabını fikirləşir. Maşallah mən namaz öyrətdim. Amma fikirləşmir ki, buna nəzarət etmək lazımdır, dinini öyrətməlisən. Elm üzərində olmalıdır. Ona görə Allah təalə buyurur ki, "Qul hādhihi sabīlī ad'ū ilallāhi 'alā basīratin. Ana wa manittabi'ani." Deyir ki, bu mənim yolumdur. Mən bu yola bəsirət üzərində dəvət edirəm. Elm ilə Yəni elm ilə dəvət etməlisən və məmənə tabe olmaq. Bu Rəbbani qaydadır. Yəni sənin dəvətinin elmə olması nə olacaq? Axırı 2-3 aydan sonra namazdan uzaqlaşacaq. Allah qorusun. Və belələri çoxdur. Demə elmli olmalıdır və həmçində elmə olmağın olmağı gərəkdirən şəxslərdən nədir? Sən ona elm öyrətməlisən. Qardaş bir kitab ver, öyrətdin, Allah razı olsun. Bir kitab ver, soruş qara cümələrə gəlirsənmi? Dəftərə yox, oxusun. Şərt deyir ki, sən elm tələbəsi olmalısan. Aydındır? Bu məsələnin birinci tərəfi. Əslində geniş danışmaq olar. Sadəcə müxtəsəri budur yəni. Nəzarət etmək, elimlənməsinə səbəb olmaq. Əgər sən Allah Allah razı olsun namaz öyrətməsən, sən müsəlmanlar təşəkkürə və Rəbbim sənə bunun əzrini verəcək inşallah. Lakin üzərində davamlı olmalısan. O əziyyətlə o insan gəlib, paqqa yönəlib, amma sən ona fikir vermirsən. Bu birinci məsələ. İkinci məsələ isə nədir? O cür insanlar hansı səbəbdən uzaqlaşırlar? Ümumiyyətlə əziz müsəlmanlar Əziz həmvətənlərim, dindən uzaqlaşmağın növləri var. Dindən mütləq çıxmaq var. Ümumiyyətlə dindən gəlib dindən çıxmağa el-məhli ərəb dilində xüsusi bir termin işlədirlər. Bu nə deyir? Əl-intikas. Əl-intikas çevrilmə mənasındadır. Dönmə, çevrilmə. Yəni insan dönür, çevrilir. Və bu intikasın el-məhli üç məna veriblər. Var insanın İslamdan küfrət doğru getməsi, yəni mürtəd olması. 3-dən təmiz çıxması. Bu intikasının növünün biridir. İkincisi sünnədən bidətə doğru intikası. Yəni sünnəhliyi gedir bidətə doğru intikası olur. Yəni bidətə çevrilir. Bidət əhlinə olur. Bu ikinci növdür. Sünnəhliyi oldu bidətəhli. Bu ikinci. Birinci nə idi? İmandan küfrə gedir. İkincisi sünnədən bidətə gedir. Üçüncüsü isə insan itaatdən asiliyə gedir. Bunu yadda saxlayın. 3 hal O indikəsinin 3 növüdür. Yəni insan dindən çevrilməsi. Dində çevrilmə var axı. Və iman bizim etiqadımıza görə iman artır, azalır. İtaatla artır, asiliklə azalır. Demək, bunların da səbəbləri var. Ən böyük səbəb asiliklər, günahlardır. Və həmçinin də elimdən uzaqlaşmaqdır. Bu cür insanlar, yəni dindən uzaqlaşmaların səbəbləri birinci səbəblə nə bağlıdır. Öyrənmir, şübhələri var, cavab axtarmır və asiliklərdə davam eləyir və təmizlənmək istəmir. İnsanda daxilinin təmizləmək istəyi, bunun üstündə tövbə eləməli, günahlardan qurtulmalıdır. Plusa bu mövzu geniş mövzudur. Məndə varam ki, bu qədərində kifayət var. Daha düzün Allah bilir. Hə də və sallallahu alaihi və səlli nəbiynə Muhammed və alih və səhbihi əcma.